Mürəkkəb əməliyyatlardan hesab edilən qarın aorta damarının anevrizmasının qapalı yolla bərpası, stent yerləşdirilməsi əməliyyatı icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində ölkəmizdə ilk dəfə icra olunub. Əməliyyat kifayət qədər çətin və riskli əməliyyatdır. Ətraflı sujetdə. Qarın aortasının anevrizması ölüm faktı kifayət qədər yüksək olan xəstəliklərdəndir. Xəstəliyin açıq cərrahi müalicəsində bir sıra fəsad və travmatik vəziyyətdə müşahidə edilə bilər. Ölkəmizdə icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində ilk dəfə xəstənin qapalı yolla qarın boşluğunu açmadan bud nahiyəsinin qasıq hissəsindən balaca kəsiklə süni damar yerləşdirməklə əməliyyat həyata keçirilib. Qlobal səhiyyədə çox önəmli bir paya sahibdir bu işlər və biz də ilk dəfə olaraq yeni klinikada 4 xəstədə heç bir kəsik aparılmadan şah damar dediyimiz aorta əməliyyatlarını icra etdik. Bilirsiniz, əvvəllər bu əməliyyatlar çox pahalı bir əməliyyatlardır. Azərbaycanda özəllərdə icra olunurdu, 35-40 min manat civarında. Bəzən də xaricə gedirdilər, xaricdə daha baharlı idi, 35-40 min, bəzən 50 min dollara icra olunurdu bu əməliyyatlar. Gələcək planda da bütün bu xəstələri artıq yeni klinikada etməyi planlaşdırırıq. Bu əməliyyatlar tam ödənişsiz şəkildə icbari tibbi sığorta hesabına həyata keçirilib. Məlumata görə yanvar ayında bu əməliyyat Gəncə şəhərində də ediləcək. Lənkəran və Şəkidə də bu cür çətin əməliyyatın həyata keçirilməsi üçün şərait yaradılıb. Yaxın illərdə bu əməliyyatların Lənkəran və Şəkidə də icrası mümkün olacaq. Ümumiyyətlə, sözü gedən əməliyyatın qapalı yolla aparılması icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində növbəti ildən mütəmadi olaraq həyata keçiriləcək. Yeni klinikanın rəhbəri onlayn növbələrin təşkilinə də toxunub. Bütün klinikalara və bütün xidmətlər üzrə göstərmək istəsək, nə olacaq? Bu xidmət çox yararsız olacaq və istədiyimiz şəkildə bunu həyata keçirə bilməyəcək. Yanvar ayının 7-sindən artıq bura oftalmoloji xidmətlər, yəni göz müayinələri və infeksion xəstəliklər onlayn növbə elan olunduğu kimi artıq mövcuddur, amma dediyim kimi tamamən mütəşəkkil şəkildə mövcud deyil. Qeyd olunub ki, yaxın gələcəkdə xəstəxanalarda onlayn növbələrin tətbiqi genişləndiriləcək. Aytac Babayeva, Rahil Bəhluzadə, ATV Xəbər.